Əziz tamaşaçılar, bugün cəmiyyətdə bir çaşqınlıq, bir gərginlik və bir qeyri-müəyyənlik var. Və bunun da səbəbi sözsüz ki, dövlət başçısının səhhəti ilə əlaqədar son iki ayda Azərbaycanda olmamasıdır. Mən istərdim bir günləri sizin yadınıza salım ki, siz, əziz vətəndaşlarımız, məhz siz bu məmləkətin sahibisiniz. Mən istəyirəm ki, siz bir günləri dərk edəsiniz ki, bu məmləkətin müqəddəratı məhz sizdən əslidir. Nə iqtidardan, nə müxalifətdən. Və bu məmləkətin baş qəhrəmanı məhz sizsiniz. Mən istərdim ki, siz inamlı olasınız. Siz öz hüquqlarını dərk edib, onun uğrunda mübarizə etmək əzmində olasınız. Bizim müqəddəratımız və bizim gələcəyimiz də məhz sizdən asılıdır. Sizin səslərinizdən asılıdır. Əziz tamaşaçılar, bugün Azərbaycanda sözsüz ki, biz çox problemlər yaşayırıq. Amma bunların hamısına rəğmən, çətin də olsa bu problemləri həll etmək mümkündür. Ən əsası və ən təhlükəsi ondan ibarətdir ki, bir günləri ictimai mənəviyyatın böyük böhranı yaşanılır. Bir günləri bizim millətin onurğa sütunu olan, millətin dayaq nöqtəsi olan milli dəyərlər sistemi sarsılır. Bir gün cəmiyyətdə biz ölçüləri itirmişik. Kiçiyə böyük, böyükə kiçik, cahilə ağıl, ağıla cahil deyirik. Bir günləri cəmiyyətdə hər şey pulla ölçülür. Amma gəlin müdriklərin sözünü yaddan çıxartmayaq. Pulu hər şeyə qadir bilən insanlar özləri pul üçün hər şeyə qadirdilər. Biz hələ bazar iqtisadiyyatına keçməmişik, amma bazar münasibətlərini cəmiyyətə getirmişik. Biz bazar münasibətlərini təhsilə, səhiyyəyə, hətta siyasətə getirmişik. Hansılar üçün bu münasibətlər ölümə bərabərdilər, məhvə bərabərdilər. Mən çox təəssüf edirəm ki, bir günləri siyasətdə də siyasətə yaraşmayan prinsiplər vüsət alıblar. Siyasət, siz bilirsiniz ki, intellektual sferadır və etiket çərçivəsində keçməlidir. Bir günləri biz siyasətdə təhqir də görürük, söyüş də görürük, alver də görürük, amma bu milləti düşünənləri çox az görürük. Bu da bizim böyük faciəmizdir. Bir günləri hər bir vasitə məqsədə bəraət qazandırır. Prinsipi siyasətdə vüsət alır. Lakin bu prinsiplə yaşayanlar heç vaxt milləti düşünə bilməzlər. Heç vaxt millətə xidmət edə bilməzlər. Bir günləri siyasətə də, hakimiyyətə də pul mənbəyi kimi baxırlar. Amma siyasət pul mənbəyi deyil. Hakimiyyət pul mənbəyi deyil. Hakimiyyət millətə xidmətdir və yalnız millətə xidmətdir. Millət yalnız coğrafi ərazi, din və dil deyil. Millət həm də bir orqanizmdir, canlı vücuddur. Və onu içərdən parçalayanda onun müvazinəti, onun tarazlığı itir, harmoniyası itir. Bir günləri bizim ən əsas problemimiz ondan ibarətdir ki, biz bölünə-bölünə, parçalana-parçalana zəifləyirik. Bir günləri bütün millət klanlara, tayfalara, regionlara, nəsillərə, ailələrə bölünüb. Və ən təhlükəsi ondan ibarətdir ki, bunların arasında münasibət artıq düşmançılıq münasibətinə qalxıb və artıq siyasətdə də iqtidarınla müxalifət arasında, regionlar arasında, klanlar arasında bu münasibətlər nifrət dərəcəsinə çatıblar. Biz bir-birimizlə hədəylə danışırıq. Biz bir-birimizlə qısas almaq istəyirik. Müharibə olan və ölkədə belə bir münasibətlər bütün ölkə üçün, dövlət üçün böyük təhlükədir. Və bunları nəzərə alaraq mən bu günləri özüm üçün prioritet milli birlik və milli barışığı sayıram. Mən bu gün prezident seçkisinə gedməmişdən qabaq düşündüm ki, bu günləri cəmiyyətimizdə ən təhlükəli məqam nədən ibarətdir? Bizim dövlətçiliyimizin ən təhlükəli mənbə nədən ibarətdir? Və çox böyük təhlillərdən sonra bu qənaətə gəldim ki, ən əsası bizim bir-birimizə düşman kəsilməkdəndir. Bir-birinə düşman kimi baxan cəmiyyətdə vətəndaş cəmiyyəti qurmaq mümkün deyil.
Harda düşmançılık var, orada ne iktidar var, ne muhalefet var. Yalnız düşmançılık var. Benim için bugünleri prioritet milli barışık ve milli birliktir. Bildiğiniz gibi ben devlet katibi olanda and içme merasimine 2 hafta kalmış Heydar Bey'den xahiş eledim. Ki and içme merasimine hem Elçi Bey gelsin, hem Ayaz Mütəllibov. Ve bununla biz bu ülkede barışığın temelini koyaq. Həqiqət naminə demeliyim ki, evvelce Heydar Bey buna razılıq verdi. Lakin bir haftadan sonra dedi ki, lazım değil, indi bunun yeri değil. Mən çok təəssüf edirəm ki, biz məhz onda bu milli barışığının temelini koymadık. Sizin yadınızdadır 93. ilin noyabr ayında biz Prezident Sarayında müxalifətlə iktidar arasında diyalog geçirdik. Bunun da təşəbbüskarı mən idim. Bu birinci və axırıncı müxalifətlə iktidar arasında olan diyalog idi. Ve ona göre bir günleri milli barışığa ve milli birliğe çağırmak için benim menevi hakkım var. Ben hemşe iktidarda da olanda, muhalefette de olanda milli birliğe, milli barışığa çağırmışam. Biz demokratiyadan çok danışırız. Ama gelin yadımızdan çıkartmayaq ki, demokratiyanın temeli medeniyettir. Meneviyat üzerinde kurulan medeniyettir. Eğer medeniyet yoktursa onda bu demokratiya değil, ohlokratiyadır. Onda bu haostur. 93-cü ildə mən dövlət katibi işləyərkən həmən bu Azərbaycan televiziyasında öz həyatı fəlsəfəmi açıqladım. Və dedim, əvvəlcə mənəviyyat, sonra siyasət. Mənəviyyatsız siyasət abırsız millət yetişdirər. Və bugün xahiş edirəm sizdən, siyasətçilərdən. Siz bir-birinizi təhqir eləyəndə, televiziyada, qazetlərdə, unutmayın ki, bu təhqirlər hər bir evə daxil olur. Və bir günləri üzdə olan bizik siyasətçilərik. Məhz bizim davranış tərzimiz bir günləri yeni nəsil üçün bir örnəkdir, bir nümunədir. Və xahiş edirəm buna məsuliyyətlə yanaşasınız. Ona görə ki, biz yeni nəsil yetişdiririk. Bir çağırış, bir söz ki, hərəkətlə ispat olunmur, səsdən başqa bir şey deyil. Və ona görə mən prezident seçkisi öncəsi öz yaratdığım liberal partiyanın sədrliyindən istifa verdim və bu prezident seçkilərinə müstəqil namizət kimi qatıldım. Siz soruşa bilərsiniz nəyə görə? Ona görə ki, bir partiyanın, yəni siz bilirsiniz ki, partiya millətin balaca bir parçasıdır, balaca bir hissəsidir. Bir günləri bütün Azərbaycanda olan partiyaları birləşdirsək, bu əhalinin heç 6% etmir. Ve ona göre bu sözü milli birliğe ve milli barışığa çağırmak için, bu sözü demeye menevi hak kazanmak için, ben 8 yıllık faaliyetime kıtam verdim. Ben partiya sədirlikden ve partiyadan istifa verdim ki, bir partiyanın adından yok, onun fövqünde durup, müstəqil namizet kimi sizi milli barışığa ve milli birliğe çağırırım. Milli birlik o demeyi değil ki, biz hamımız bir cərgədə durup, eyni mövqeydə olaq. Yox, demokratiya rəngərəngliqdir. Demokratiya pluralizmdir. Milli birlik odur ki, biz bir-birimizə düşman kəsilməyək. Milli birlik odur ki, biz bir-birimizdən qısas almayaq. Milli birlik odur ki, bugün bir klan, sabah bir klan gələndə onun qalını tökməsin. Budur milli birlik. Və mən sizi hamınızı milli barışığa çağırıram. Ona görə ki, bizim əsas problemimiz bir günləri bütün problemlerimizi həlli milli barışıqdan, milli birlikdən keçir. Əziz tamaşaçılar, mənim əsas qayyam, əsas məqsədim sizsiniz. Mən bunu bu 10 ildə öz hərəkətlərimdən ispat etmişəm. Mənim üçün sizin qürurunuz, sizin ləyaqətiniz, sizin böyük bir güclü məmləkətdə yaşamağınız hər şeydən üstündür. Mənim üçün ən əsası ondur ki, siz öz seçiminizi düzgün edəsiniz. Mənim üçün ən əsası odur ki, sizin iradənizə uyğun Azərbaycanda hakimiyyət formalaşsın. Və sizi, hamınızı, öz həyatınıza, öz məmləkətinizə sahib olmağa çağırıram. Mən sizi tamaşaçı rolundan öz həyatınıza iştirakçı roluna çağırıram. Mən sizi bu məmləkətə sahib çıkmağa çağırıyorum.